Azərbaycanlı milli mədəni fəal Taha Kermaninin müvəqqəti həbs müddəti 2 ay uzadılıb. Buna səbəb isə fəal tərəfindən ona qarşı irəli sürülən yalan ittihamların qəbul edilməməsidir. Məhz buna görə İnqilab Məhkəməsinin 20-ci şöbəsinin müstəntiqi milli fəalın müvəqqəti həbs müddətini 2 ay artırıb. Fəala qarşı sistemin əleyhinə təbliğat aparma, sistemin atributlarına təhqir, ümumi əmlakı təxrib etmə, müstəqil fəallar cərəyanına üzvlük kimi uydurma ittihamlar irəli sürülüb. Həmçinin Taha Kermani ilə birlikdə tutulan Hüseyn Əli Məhəmmədiyə qarşı da eyni ittihamlar irəli sürülüb. Azərbaycanlı milli mədəni fəal Hüseyn Əli Məhəmmədi də ona qarşı irəli sürülən bu ittihamları rədd edib.